Mən adım Samandar Asakdiyana, kompüter saat xalqının ikinci ayında okuyurum. Mən ustazım adı Yusuf Cəlaləddin, dərslərimiz zor ötədi, ustazım yaxşı ötədi dərslərini. Adamların kitab okuşuna səbəbi akalı buluş üçün okudular. Əgər mən Harry Potter'ın poliçkəsi bərilgəndə yollanı tək izlərəm. Kitivalanı, cəzalaşlarına səbəb, tərtibsizlik etsin, şu xatanın başı təkrarlanmasılığı üçün cəzalıdır. Mənə axan buluşan haqlıyam. Vaya kadın oyun yok, mən oynayamam. En korkadığım dersler, mektep 2 alış. Ben de olan günümde Berem Əsihaların bütün dünya nişanlasın haqlarım. Yaman nasıl treningede bulsanız, işin size yaxın idi, işin size yaxın idi. Yaxın nasıl treningede bulsanız, bir işlerinizde işin size yaxın idi. Maya kadın kina, Astarojna Kanikulu. Ben 10 yıldan ki üzümlü. Üçü Özbekistan'da 3 tane studiyam var. En ulu kiyen maşınım var. Kiyen 2 davim var. Business lady.